Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Beynəlxalq Mütəşəkkil Cinayətkarlıq və Korrupsiya Hesabatı layihəsi bu dəfə Naxçıvan Muxtar Respublikasının rəhbəri Vasif Talıbovun oğlanlarının xaricdə çoxmilyonlu maliyyə və daşınmaz əmlakına dair araşdırma dərc edib. Çirkli pul yuma mexanizmi ilə milyonlar qazanan Vasif Talıbovun oğulları adlı araşdırmada deyilir ki, Vasif Talıbovun övladları Azərbaycan və Troika pul yuyanları sxemi vasitəsilə 21.436.250 ABŞ dolları qazanıblar. Bu pulun 9.491.250 doları İsveçrənin Kredit Suisse və Bank Vontobel, Birləşmiş Ərəb Əmirliyinin Emirates, MBD və Britaniyanın Barclays banklarında Vasif Talıbovun oğlu Seymurun adına. 11 milyondan çox dollar isə İsveçrənin Kredit Suisse və Birləşmiş Ərəb Əmirliyinin Bank of Dubai bankında Talıbovun digər oğlu Rızanın adına, 900 min dolları Talıbovun qızı Bahar xanımın adına İsveçrənin Vontobel bankında yerləşdirilib. Bundan başqa, onlar Gürcüstanda və Birləşmiş Ərəb Əmirliklərində 63 milyon dollarlıq mülk alıblar. Məqalədə deyilir ki, Vasif Talıbov 26 ildən çoxdur ki, Naxçıvan Muxtar Respublikasına rəhbərlik edir. Onun hakimiyyəti dövründə həbs edilənlər döyülüb və müxtəlif işgəncələrə məruz qalıblar. Xarici media Talıbovun balkonlarda paltar asmağa, məmurların rəngli corab geyməsinə qoyduğu qadağalara diqqət çəkib. Norveç Helsinki Komitəsi Naxçıvan Muxtar Respublikasını Azərbaycanın Qara Adası adlandırıb. Müdafiə Nazirliyində daha bir həbs. Hüquq mühafizə orqanları bu dəfə Müdafiə Nazirliyinin Satın Almalar və Təchizat İdarəsinin sabiq rəisi Qurbanov Məlik Məmməd Orucoğlunu həbs edib. Bakı Hərbi Məhkəməsi Qurbanov barəsində 4 aylıq həbs qət imkan tədbiri seçib. Keçmiş idarə rəisi dövlətə 3,5 milyon manat maddi ziyan vurmaqda itham edilir. Xatırladaq ki, Məlik Məmməd Qurbanov 2019-cu ildə ordu sıralarından yaşa görə ehtiyata buraxılmışdı. Sabah fevralın 22-sində İrəvanda Avronyes Parlament Assambleyasının komitə iclasları keçiriləcək. Azərbaycanı isə Milli Məclisin deputatları Tahir Mirkişili və Sultan Məmmədov təmsil edəcək. Parlament Assambleyasının İqtisadi İnteqrasiya, Sosial Məsələlər, Mədəniyyət və Vətəndaş Cəmiyyəti komitələrinin birgə iclasında iki sənəd müzakirə olunacaq. Bunlardan biri paytaxt şəhərlər post-COVID-19 reallıqlarında iqtisadi inkişaf, digəri isə Avropa Birliyi və Şərq tərəfdaşlığı ölkələrinin vaksinasiya proqramının uyğunluğu mövzusunda olacaq. Amma görünən odur ki, Azərbaycanlı deputatların İrəvana getməyi paytaxta geniş səs-küyə səbəb olub. Belə ki, Ermənistanda müharibə veteranları Zvartnos havalimanı gedən yolu bağlayıblar. Onlar Azərbaycanlı deputatların ölkəyə gəlməsinə etiraz ediblər. Ancaq tək etirazları bolmayıb, onlar eyni zamanda Türkiyə ilə Ermənistanın münasibətlərinin normallaşmasına və iki ölkə arasında olan hava reislərinə qarşı çıxıblar. Bir müddətdən sonra polislər aksiyaya müdaxilə edərək yol açsalar da, onlar əgər tələbləri yerinə yetirilməyəcəksə, daha geniş aksiyalar keçirəcəklərini bildiriblər. Azərbaycan Respublikası Hərbi Prokurorluğu Ermənistanın sabiq prezidentləri Robert Koçaryan və Serj Sarksyan barəsində axtarış elan edib. Hər iki şəxs cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət məsuliyyətinə cəlb edilib. Hərbi prokurorluqdan verilən məlumata görə adları çəkilən şəxslər 1988-ci ilin fevral ayından etibarən Azərbaycan və erməni xalqları arasında milli düşmənçilik salmaq, nifrət oyatmaq niyyəti ilə Xankəndi şəhərinin təşkilat və müəssisələrində erməni milliyyətindən olan işçiləri yığıb iclaslar keçirib, Qarabağın ermənilərə məxsus olduğunu və orada yalnız ermənilərin yaşamalı olduğunu bildirib. Azərbaycanlıları işləyib.
işdən qovub, Dağlıq Qarabağdan zorla köçürərək evlərini yandırmağa təbliğ ediblər. Hərbi prokurorluqdan bildirilib ki, həmin şəxslər qondarma Dağlıq Qarabağ Respublikasının elan olunması barədə qanunsuz qərar qəbul etdiklərinə və digər cinayətlər törətdiklərinə görə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət məsuliyyətinə cəlb edilib və axtarışa veriliblər. ABŞ Rusiyaya qarşı sanksiyalar layihəsi hazırlayıb. Bu barədə məlumatı Reuters agentliyi məlumat verib. Agentlikdən verilən məlumata görə ABŞ sanksiyaları Rusiyanın Ukrayna ərazisinə geniş miqyaslı təcavüzü müqabilində aktivləşdirəcək və bu sanksiyalarla ABŞ və Rusiya bankları arasında korrespondensiya münasibətləri qadağan ediləcək. Agentliyin verdiyi məlumata görə sanksiyalar altına böyük ehtimalla Rusiyanın VTB, Sberbank, Gazprombank və WebRF düşəcəklər. Ancaq hələ ki yekun siyahı hazır deyil. Görünür, bu sanksiyalar təkcə banklara deyil, eyni zamanda Rusiyanın fiziki və hüquqi şəxslərinə də şamil ediləcək. Məlumatlara görə, onların aktivləri dondurulacaq və istənilən transaksiyalar qadağan ediləcək. Görünür, sanksiyaları təkcə ABŞ deyil, eyni zamanda Avropada tətbiq edəcək. Belə ki, Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen deyib ki, Ukraynaya təcavüz baş verdiyi təqdirdə Rusiyanın iqtisadiyyatının modernləşdirilməsi və diversifikasiyası üçün zəruri olan bütün mallara məhdudiyyat tətbiq ediləcək. O deyib ki, iqtisadiyyat Rusiyanın ən zəif yeridir və potensial məhdudiyyətlər ölkəni praktiki olaraq beynəlxalq maliyyə bazarından ayrı salacaq. Bu arada yaxın günlərdə Biden və Putin arasında görüş olacaq. Belə ki, Fransanın Yelisey Sarayının mətbuat xidmətindən verilən məlumata görə, Fransa Prezidenti Emmanuel Macron Amerikalı və Rusiyalı həmkarlarını Avropada təhlükəsizlik və sabitlik məsələlərini müzakirə etmək üçün görüşməyə təklif edib. Hər iki lider isə görüş təklifini qəbul edib. Ağ Evin mətbuat xidmətinin rəhbəri Jake Psaki deyib ki, əgər o zamana qədər Rusiya Ukraynaya soxulmazsa, görüş baş tutacaq. Prezidentlərin görüşündən əvvəl isə fevralın 24-də ABŞ-ın və Rusiyanın xarici işlər nazirlərinin görüşü olacaq. Nazirlər dövlət rəhbərlərinin müzakirə edəcəyi mövzuları razılaşdıracaqlar. Mövqeylərimiz yenidən atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə, Azərbaycan ordusunun Xocalı rayonunun Şuşa kəndi istiqamətində yerləşən mövqeyləri fevralın 20-si saat 20:50-də və Xocavənd rayonunun Tağavert kəndi istiqamətində yerləşən mövqeyləri fevralın 21-i saat 01:15-də Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən heç bir səbəb olmadan atıcı silahlardan atəşə tutulub. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri ilə qarşı tərəf susdurulub. Ötən gün Bakıda törədilən dəhşətli qətlin təfərrüatları ortaya çıxıb. Belə ki, sən demə, qətli törədən şəxs Əhəd Əliyev 2010-2015-ci illərdə Saatlı rayon Novruzlu kənd məktəbinin direktoru, 2015-ci ildən sonra isə Sabirabad şəhərində Nəriman Nərmanov adına 2 sayılı beynəlmilər təbiət və texniki təmayülü məktəbdə dərs deyib. Və həmin şəxs heç də ailəyə yad biri olmayıb. Sən demə, Əhəd Əliyev qətlə yetirdiyi qadının bacısını əri olub. Məlumatlara görə qatilin 23 min manat borcu olub. Bu səbəbdən də o, baldızı Gülnar Qaraxanovanın evinə basqın edib və evdə olan 43 min manat pulu uğurlayıb. Uğurladığı bu pulun 23 min manatını borcunu bağlamaq üçün istifadə edib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, ara bir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi günün ikinci yarısında cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-6, gündüz 9-13, Bakıda gecə 4-6, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacaq. Havanın temperaturu gecə 1-6, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 3 dərəcə, şaxtadan 2 dərəcəyə dək isti, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.